Azərbaycanın Daxili İşlər Nazirliyində sədaqətlə xidmət edən insanlar öz vətəndaşlıq borcuna sadiq qalmışlar, öz xidməti vəzifələrinin layiqincə yerinə yetirmişlər. Azərbaycanın Daxili İşlər Nazirliyi, onun orqanları, Azərbaycan polisi yaxşı səviyyədədir. Və ümidvar olduğumu bildirmək istəyirəm ki, Daxili İşlər Nazirliyinin bütün əməkdaşları qarşınızda duran vəzifələrin hamısını şərəflə layiqincə yerinə yetirəcəksiniz. 2 iyul tarixində Azərbaycanda polis günü qeyd olunur. 1998-ci ildə Ulu Öndər Heydər Əliyevin 710 nömrəli fərmanına əsasən Azərbaycan Demokratik Respublikasının Daxili İşlər Nazirliyinin tərkibində fəaliyyət göstərən ilk polis qurumunun 2 iyul tarixində fəaliyyətə başlamasına uyğun olaraq bu gün də müstəqil Azərbaycan Respublikasında polis günü qeyd olunmağa başlamışdır. Azərbaycan polisi bu gün təhlükəsizliyin, ictimai-siyasi sabitliyin və əsayişin qorunmasında böyük fədakarlıq göstərir. COVID-19 pandemiyasının qarşısının alınmasında, eləcə də onun geniş miqyas almamasında Azərbaycan polisi mühüm xidmətlər nümayiş etdirmişdir. Eyni zamanda vətən müharibəsində Azərbaycan polisi böyük şücaətlə, mərdliklə vuruşmuşdur. Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyinin daxili qoşunları 66 şəhid edilmişdir. Bütün şəhidlərimizə Allahdan rəhmət diləyirik və Azərbaycan polisinə məsuliyyətli və şərəfli işində uğurlar arzulayırıq.